ata parçadan maska tikir. Oğlu isə qayçı ilə maskanın rezinlərini kəsir. Bu balaca qızcığaz isə hazır olan maskanın üzərindəki artıq ipləri təmizləyir. Alagözovlar ailəsi könüllü olaraq ailəlikcə maska tikməyə səfərbər olublar. Nümunəvi addım atan bu ailə ev şəraitində maska tikərək ehtiyacı olan insanlara paylayırlar. Bura paytaxt sakini Rauf Qərib Alagözün evidir. Koronavirus pandemiyasının tüğyan etdiyi bu günlərdə tibbi maska çatışmazlığı yəqin ki hamımıza bəllidir. Bu çatışmazlığı qismən aradan qaldırmaq üçün əllərindən gələni eləyən könüllülər də var. Məsələn, Alagözovlar ailəsi əllərində olan imkanlardan maksimum şəkildə istifadə edərək tibbi maskalar tikib insanlara pulsuz olaraq paylayırlar. Və bu karantin günlərində onsuz da evdən çölə çıxa bilmirik deyə belə bir iş görək dedik. Uşaqlar üçün də dəyişiklik oldu, bizim üçün də dəyişiklik oldu və təbii olaraq insanların rəğbətini qazandı, ehtiyacı olan insanları maska ilə təmin edə bildik. Maskaların hazırlanmasında atasına 10 yaşlı Selcan xanım da kömək edir. Atasının dediyinə görə ona bu ideyanı elə ilk dəfə qızı özü verib. İndi isə biz onun işinin nədən ibarət olmasını soruşacağıq. Buyur Selcan xanım, bax sənin işin nədir, nədən ibarətdir metodu maskaların hazırlanmasında? Mənim işim maskaların hazırlanmasında parçanın kəsilməsi və maska hazırlandıqdan sonra onun üzərində qalan artıq iplərin təmizlənməsidir. Bax, necə oldu belə bir qərara gəldin ki, atana təklif elədin ki, ata, bəs biz də maska tikək, insanlara könüllü şəkildə bunu paylayaq? Biz tez-tez atamla aptekə gedirdik, ancaq maska tapa bilmirdik. Digər insanlar da bizim kimi maska tapa bilmirdilər. Ona görə də mən atama dedim ki, ata, sən əvvəllər dərzi işləmirsən, bu işin öhdəsindən gələ bilərsən. Atam da bu işi sınamaq qərarına gəldi. Elə bir materialdır ki, 10 dəfə, 20 dəfə yuyub, pamuk materialdır. 10 dəfə, 20 dəfə yuyub, ütülüyüb, istifadə edə bilərsiniz, yıpranmır, çığılmır və indiki dövrdə ən azından müəyyən qədər insanların ehtiyaclarını qarşılayar deyə düşünürəm. İndi isə Raulcanın işi ilə yaxından tanış olacaq. Görəsən, maskanın hazırlanmasında atası Rauf bəy ona hansı işi həvalə edib? Maskaların rezinlərini kəsib, onları da tikməyə vermək üçün mən bunları kəsirəm. Kəsirəm, ondan sonra isə tikiş masasının üzərinə qoyuram, atam da ondan sonra tikir. Neçə santadan kəsirsə, məsələn, standart çıxması üçün? 16-16,5 santadır. Paytaxtın Sabunçu rayonunda yaşayan ailə gün ərzində təxminən 50-100 ədəd maska tikir. Maskalar isə könüllü insanlar tərəfindən əsasən ehtiyacı olan yaşlı şəxslərə paylanılır.